Eşk olsun Ali Başkomandanımıza, eşk olsun Azerbaycan ordusuna, herbiçilerimize, gazilerimize. Her zaman bunu demekten boyun kaçırmayak, her zaman bunu seve seve vurgulayak ki biz Azerbaycan askerinin sayesinde, ordusunun sayesinde biz bugün çiçeklenen Azerbaycan'da fəxrlə gəzirik. Əziz sən də əyilməyən qurbanımsan, bu çadına canım qurban Azərbaycan. Sənə şardan ağı açıq çıxan zaman, tarixlərə bağışladım neçə qurban. Azərbaycan, ruhum açan, cismim üçün vətən olan, torpağına canım kurban Azerbaycan, torpağına canım kurban Azerbaycan.